keçmiş məcburi köçkünlər onlara verilən müavinətin nə vaxt dayandırılacağı ilə maraqlanır. Bəzi vətəndaşlarda Nazirlər Kabinetinin 2017-ci il müavinətin ödənişi ilə bağlı tənzimlənən qərarı ilə bağlı suallar yaranıb. Suyeti izləyək, bütün suallara aydınlıq gətirilir. Gerardda göstərilir ki, vətəndaş əvvəlki yaşayış yerinə, yəni düşmən işğalından öncə yaşadığı ata-baba yurduna qayıtdıqdan 3 il sonra ona göstərilən sosial müdafiə tədbirləri tam dayandırılır. Məsələn, ilk köç 2022-ci ilin iyulunda Zəngilanın Ağalı kəndinə olub. Deməli, 2025-ci ilin iyulunda Ağalı sakinlərinə dövlət tərəfindən göstərilən sosial müdafiə tədbirləri dayandırılacaq. Məcburi köçkünlər və onlara bərabər tutulan şəxslərin sosial müdafiə tədbirlərinə, müvəqqəti yaşayış sahəsi ilə təmin edilməsi, məşğulluğun təmin edilməsi, sosial, tibbi təminatlar, təhsil hüququnun təmin edilməsi, nəqliyyat və mənzil, kommunal və digər güzəştlər daxildir. Eyni zamanda Bakı, Gəncə, Mingəçevir və digər şəhər rayonlarından müvəqqəti yaşayan keçmiş məcburi köçkün indi yaşadığı ərazidən getmirsə Ona da göstərilən sosial müdafiə tədbirləri tam dayandırılacaq işğaldan azad olunmuş ə, ə, ərazilərdən, Füzuli rayonundan, Laçın rayonuna köçmüş hər hansı bir məcburi köçkün deyək ki, yanvar ayının 15-ində şərait yaranır ki, o öz vətəninə köçsün, öz keçmiş evinə köçsün, qayıtmış və yaxud qayıtmamış məcburi köçkünlərə şamil olunur. Yəni qayıtdıqdan 3 il müddətindən sonra artıq sosial müdafiə tədbirləri dayandırılır. O cümlədən muavinətin verilməsi də artıq dayandırılır. Bəs Bakıda və yaxud digər ərazi lərdə müvəqqəti yaşayan keçmiş məcburi köçkünün ata-baba yurdunda infrastruktur yoxdursa, şərait yaradılmayıbsa, həmin vətəndaşın ağibəti nəcə olacaq? Evinə köçmək şərait yaradan məcburi köçkünlərlə bağlı danışıq. Hələ ki kəndləri, şəhərləri tikilməmiş məcburi köçkünlər dövlət tərəfindən bu müavinəti alacaqlar və eyni zamanda həmin sosial müdafiə tədbirlərindən layiqli istifadə edə biləcəklər. Onların kəndləri tikildikcə onların öz ərazilərinə qayıtmağı şərait yarandığı gündən 3 il müddətində onlar müavinət alacaqlar. Xatırladaq ki, bu qayda yeni deyil. Müavinətlərin ödənilməsi qaydası Nazirlər Kabinetinin 2017-ci il qərarı ilə təsdiq edilmiş məcburi köçkünlər və onlara bərabər tutulan şəxslər üçün yemək xərci müavinəti, belə kommunal və digər xidmətlər üzrə dövlət büdcəsindən ödənişlər əvəzinə vahid aylıq müavinətin ödənilməsi qaydasına əsasən tənzimlənir. Şəlalə Ağşirinova Teymur Hüseynli A TV xəbər